Biz artıq 41 gündür davam edən əks üzüm əməliyyatına şahid oluruq. Bu əks üzüm əməliyyatı zamanı biz eyni paraleldə bəzi məqamları da gözdən keçirməliyik və hansı ki o Azərbaycan ordusunun, müzəffər ordusunun, Ali Baş Komandanın birbaşa göstərişi ilə və aparılan əks üzüm əməliyyatı zamanı düşmən hədəflərinin, dəqiq hədəflərinin vurulmasına şahid oluruq. Düşmən ordusunun öz yerlərini qoyub qaçdığına şahid oluruq və eyni vaxtda uduzaraq, uduzduqlarını dinc əhaliyə hücum edərək yəni bildirmələrinin şahidi oluruq. Hansı ki, bunun sayəsində 90-dan çox Gəncə, Bərdə və digər böyük şəhərlərdə dinc əhali, 90-a yaxın dinc əhalinin öldürülməsi və bir neçə insanların, yəni onlarla insanların yaralanmasına şahid oluruq. Bu isə ordumuzun gücünün qarşısında dayana bilmədiklərini birbaşa nümayiş elətdirir ki, onlar həqiqətən də Azərbaycan ordusunun qarşısında tab gətirə bilmirlər və öz qəzəblərini, öz mənfur hisslərini göstərərək dinc əhaliyə hücum edirlər. Biz Azərbaycan ordusuna inanırıq, Azərbaycan ordusuna güvənirik. Azərbaycan ordusunun uğurlarını hər daim izlədikdə sevinirik və biz də gənclərin də üzərinə düşən ən əsas hissəsi dezinformasiya qarşısını almaqdır. Yalnız dəqiq və Müdafiə Nazirliyinin vermiş məlumatların paylaşılması təmin etməkdir. Yəni biz öz növbəmizdə informasiya platformasında da öz gücümüzü göstərməliyik və Azərbaycan ordusuna yalnız bu cür, yəni düzgün informasiyanın paylaşması və ən əsası Azərbaycanın uğurlarının nümayiş olunması zəminində aparılan iştirakımızla göstərə bilərik. Biz ölkəmizə, biz ordumuza, biz prezidentimizə güvənirik. Qarabağ Azərbaycandır.